kim? Üzünə məhzə əllə kim? Çəksə təbibə əl həkim. Sırat əl müstəqim. Sol ayağındakı qara corabın altı üstü cırıq olur. Yaxamda açıq istidən yox, həmişə düymə qırıq olur. Şəhri bu rəpə baba alə əhlən və də səhlən ya da səhvən. Göydən inib bu vergi mənə vəhnən. Beş ildir bir telefonum var, onun da çıxıb yesi. Bağlı giyinən emsilər mənə fit təklif eləməsin. Bir gün atam çəkdi şilləni, dedi mənə bax oğul. Nə səndən adam olacaq, nə də bu rəpdə pul. Andrabot evidim mənlə, görüşə gələn hürküdür. Gözlərimdə buz kimi soyuq, amma içəri bürküdür. Neydi əski olsa, həm dola duada iki əlliyik. Allahın əskərləriyik, gəldi dün gəldik. Səfalətsə cibimə yapışdırıb, öləl qapazım. Ən bahalı restoranda mərcüs budu zakazım. Gündə bir dənə trek çıxır, adam elə bil tədə baxır. Eksidinlər anca zombilər, The Walking Dead'ə baxar. Niqa, bərbat soundun, ligada komandan downdu. Rap kubokumda yandım, mən Ramallah underground. Tam belə təpiki çək, dəbərib gətirəcək. Təpik gücünə işlər elə bilə, çəkən maşın çəkir. Qapımız açıq tay batay, sinapsa yox babatay. Ekspertin evində bir meşok bomba rabatay. Mitingə gedənə itlər ürdü, cırmaq attı, yan qapdı. Nəçənlikdə girdi evimə, soyducudan tank tapdı. Dayalmıram kabel, amma etdim əmələ amel. Fıfla çıxdı camin camel, bir də orra.